Tikin, tikin, tikin məni divarlara, hörük olum, dəlik olum qaranlıqdan baxanlara, işıq olum, uçanlara səmalarda qanad olum, səlik olum ağızlardan axanlara, tikim, tikim məbəd olum, nizələrə taxın məni, tökün məni küzələrə, badələrə süzün məni, zirvələrdə yüksəklərə çapın məni, məşəllərə sancın məni, tikim sizi qübbələrdə. Kim sizi qübbələrdə, naxışlarda, sərin məni, sərin sular ürəklərə yayılsın. Vurun məni. Vurun. Könüllərin zirvəsində taxın məni. Vurun məni mismarlara, tikim sizin ağzınızı. Qırxayaq kimi, dartım sıxım sapınızı barama kimi, geyim cırım corabımı çatana kimi. Cırın cırın, siz de geyin cırın kaçın hayallara batana kimi, tikim sizin ağzınızı. Boğana kimi, atana kimi, yatana kimi. Çıxan sözün mənasını bilim sizin ağzınızdan, sizə ziyan, bizə tiyan, ona tikan. Diyan. Atanların halına bax. Göydən yerə daş yağdı, tikim sizi. Torpaqdan göyə qar yağdı, oyadım sizi. Oynadım sizi. Oynadım? Oynadım sizi. Necat, bunu axırı yaxşı qutarmayacaq. Qaya üstü. Üzr istəyirəm, göydən yerə daş yağdı, tikim sizi. Torpaqdan göyə... Ay, Necat, həyəcanlanma elə. Torpaqdan göyə qar yağdı, oynadım sizi. Oynadım sizi. Qaya üstündə qurd yatdı, didim sizi. Vay. Çəmən üstə şeyh azdı. Of. Yolu azdı, tarixlərə... Yol yazdı, siz de tikin, tikin beni, yaman sözler, yanan sözler, mert sözler, hek, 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 hek. Sağlam edin, hek edin, hek edin, hek edin, aşıkları, aşıkları, terk, terk, terk edin, cahilleri, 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 hek, hek, hek edin.